Salam, hər vaxtınız xeyir. Bugünləri sizlərlə qışlıq vişnə kompotunu və mürəbbəsinin hazırlanmasını bölüşürəm. İlk əvvəl vişnələri təmizləyirəm. Təmizləmiş vişnələri bol suda yuyuram. Yuram, tam suyu gedir və kiloya kilo şəkər əlavə edirəm. Bir yarım saat gözlədirəm. Düzdür, vişnənin suyu şirədə qalsa da çıxmır, amma yenə də gözlətdim. Yeri gen olsun deyə mən qabımı dəyişmişəm və üzərinə bir dolu stakan su əlavə edib vişnəni ilk əvvəl vamotda şəkər tam əriyəndən sonra isə gürotda qaynadıram. İki dəfəyə bişirdim. Budur, artıq vişnəm hazırdır. İndi isə yarım çay qaşığı limon duzu əlavə edib mürəbbəyə əlavə etdim. Və kənarlarına yığılan köpüklərini də yığıram. Artıq hazırdır mürəbbəm. Gördüyünüz kimi rəngi, gözəlliyi. Görün necə gözəl rəngi var. İndi isə vişnə kompotunun hazırlanmasını sizlərlə bölüşürəm. İlk əvvəl yuyulmuş vişnələrimi balonlara yığıram. Üzərinə 2 stakan şəkər tozu əlavə etdim. Şəkərləri əlavə edəndən sonra balonlara qaynar su əlavə edib qaynadıram. Düzdür, xanımlarımızdan kompotu qaynatmayan xanımlarımız da var. Amma mən qaynadanda dadını daha yaxşı, daha çox sevirəm. Yoxluyuram. Və budur, vişnələr üzərinə çıxıb, o deməkdir ki, mənim kompotum artıq hazırdır. Rənginin gözəlliyini görürsünüz. Artıq kompotlarım da hazırdır, bağladım. Budur, bugünləri də sizlərlə mürəbbə və kompotun hazırlanmasını bölüşdüm. Sizlər də bəyəndiniz, sizə bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi və yorumlarınızı yazmağı unutmayın. Hələlik!